やっぱり。Ağalçasında Gürcüstan təmsilçisi Dato Marsaqişvili qalib gəldi. The winner on man A is Dato Marsaqişvili representing Georgia. Ağalçasında dəvət olunur 857 kilogramı devalan güləşçilər. Anthony Joseph Ramos Amerikan Birleşmiş Ştatları Mircəlal Həsənzadə Azərbaycan. Please welcome on man A representing 57 kilos Anthony Joseph Ramos representing the United States of America. Mircəlal Həsənzadə Azərbaycan. Bir xalçasında Gürcüstan təmsilçisi Otari Gogan qalib gəldi. Bir xalçasına dəvət olunur, 87 kiloqrama devam edilmək üçün. Andrey Yatsenko, Ukrayna, Park Jin-jong, Koreya Xalq Demokratik Respublikası. Please welcome on man B, restoranlar 57 kilos, Andrey Yatsenko, representing Ukraine, Park Jin-jong, representing People's Republic of Korea.
xalçasında Qırğızıstan təmsilçisi Ulukbek Joldaşbekov qalib gəldi. The winner of that sea is Ulukbek Joldaşbekov representing Kyrgyzstan. Sir xalçasında dəvət olunan çəkisi 125 dəqiqədir olan güləşçilər. Genov Petriyaşvili, Gürcüstan, Qarullah, Məhməd Kazim, Mohebi, Yunanistan Respublikası. Please welcome on that sea, Rastuzan, 125 kilos. Genov Petriyaşvili.